Ötən il Dağlıq Qarabağda cəbhə xəttindəki gərginliyə və ümumilikdə danışıqlar prosesində irəliləyişin az olmasına baxmayaraq, ATƏT münaqişələrin sülh yolu ilə davamlı həllinə səy göstərməkdə davam edir. ATƏT-in 2016-cı il üçün illi hesabatında belə deyilir. Bildirilir ki, Dağlıq Qarabağ zonasında zorakılıq hallarının artması böhranların idarə olunmasının intensivləşməsini labüd edib. Hesabata əsasən Almaniya sədrliyi ATƏT-in münaqişələrin həlli ilə bağlı formatlarının möhkəmlənməsi və bu münaqişələrdən əziyyət çəkmiş insanların yaşayış səviyyəsinin yaxşılaşdırılması üçün bu və digər münaqişələrin həlli istiqamətində nəzərə çarpacaq səylər göstərib. Politoloqların fikrincə, Dağlıq Qarabağ münaqişəsinin danışıqlar yolu ilə həll edilməsi üçün ATƏT-in Minsk qrupu Ermənistana təzyiq göstərməlidir. Minsk qrupu konkret Dağlıq Qarabağ Ermənistan-Azərbaycan münaqişəsi ilə sıx bağlı məşğul olmalıdır. Və bu məşğul olmaq tək o danışıqlar prosesinin təşkil olunması ilə məhdudlaşmamalıdır. Bunlar konkret təkliflər irəli sürməlidir. Bunlar beynəlxalq hüquq normalarını yerinə yetirməklə məşğul olmalıdır. Bunlar heç olmasa o qəbul olunmuş qətnamələrin həyata keçirilməsi ilə məşğul olmalıdır. Bunlar əgər onu bilmirlər, bilirlər. Və mən təəccüblə oxuyuram ki, bunlar nə bilim, təmas xəttinə gedib, kimisə müşahidə edib, hansı səfərlərdə iştirak edib. Bax, bəs nəticə? Nəticə yoxdur axı. Və bizi bu, mən düşünürəm ki, narahat etməlidir. Yeganə müsbət amil, o baza elementi ondan ibarətdir ki, ATƏT Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Biz başa düşürük ki, bu tanıma real vəziyyətdən irəli gələn bir amildir. Əgər belədirsə, deməli, bunlar ciddi addımlar atmalıdır və konkret Ermənistana təzyiq göstərməlidir.